Qubar rayonunun Ərməki kənd sakinləri yolsuzluqdan şikayət edirlər. 2000-ə yaxın sakinin istifadə etdiyi Ərməki alıc yuxarı digah yolu uzun illərdir təmirsiz vəziyyətdə olduğundan sakinlər əziyyət çəkir. Bildirirlər ki, yayda tozdan, qışda palçıqdan yolda hərəkət etmək müşkülə çevrilir. Sakinlər yol probleminə görə becərdikləri məhsulları bazara çıxarmaqda da çətinlik çəkdiklərini qeyd edirlər. Elə bu problemə görə kənddə yaşayan sakinlərin sayı da günbəgün azalır. Burada məktəb tikilməmişdən hardasa 130-140 şagird vardı. Məktəb tikilən ili qaldı 46 şagird. İndi qalıb hardasa 30-dan neçə şagird bu boyda məktəbi. Niyə görə? Yaşayış olmadığından, yol yürüyüş olmadığından hamısı gediblər kirədə yaşayır. Oğul uşaqların kirədə podvalda şəhərlərdə oxuturmuş dolanacaq yoxdur. Təsərrüfat ümumiyyətlə batıb gedir bağlar, sahələr. Texnika yoxdur, meyvəmiz olanda biz onu aparıb bazara çıxara bilmirik. Yolsuzluğa görə taksi gedmir. Taksini 5 keşik almanın Qubanın bazarına aparmalıyım mən. 10 manatı almanın 3 manatdan çıxdan 15 manat pul oluyor. 3 manat bazarın 10 manat taksini mənə nə qalır? Yolda maşın sürmək olmur. Üzü yolu gördük. Gələndə bu yolu gördük. Demək olar ki, 1 metre yeri maşın sürmək imkanı da yox. Bütün yağmalardı. Bir daha xahiş edirik bu. Axır bir yola bir baxan olsun. Belə, nə deyim, maşının zapçasına pul çatdırmaq olmur. Bizim yoluna 3 tane kentdi, 3000'e yakın əhalisi var. İstəyirdik ki, bizim de yollarımız asfalt olsun. Çünkü təcili yardım çağırırıq, gəlmir yola göre, yolumuz pisdi. Taksi çağırırsan, gəlmir. Qonaqlara da gələndə çox çətinlik çəkirik. Ona göre de istəyirdik ki, bizim de yol asfalt olsun. Ərməki kəndi, Digah kəndi, Alıc kəndi. Çox az məsafədir, 7 kilometr yol desə asfalt olunmalı. Buna cəmaatın gücü çatmır. Kənddə 30-35 ev boşalıb. Hamısı cavanlar çıxıb qaçır. Məktəbdə oxumağa şagird tapılmır, başlayıb. Quba rayon icra hakimiyyətindən bildirildi ki, Ərməki, Alıc, Yuxarı Digah avtomobil yolu ilə bağlı müvafiq qurumlar qarşısında məsələ qaldırılıb. Yaxın gələcəkdə bu yolun da təmiri nəzərdə tutulub. Lakin dəqiq tarix hələ ki bəlli deyil. Digah istiqamətində də olan yolun təmiri barəsində aidiyyatı orqanlar qarşısında məsələ qaldırılıb. Əminik ki, yaxın vaxtlarda bu iş mərhələli şəkildə yollar təmir olunub, öz həllini tapacaqdır. Verilən vəhdlər reallaşarsa, yaxın gələcəkdə Ərməki, Alıc, Yuxarı Digah sakinləri də asfalt yoldan istifadə edə biləcəklər. Necə deyərlər, minə dözən, min birə də dözər. Odur ki, bir qədər də gözləməkdə fayda var. Cəfər Talıb, Orxan Aslan, APA TV.